İlbiz üsulunu bilirsənmi? Bilmirsənsə ekrana yaxın əyləş. İndi birlikdə öyrənirik. Kosinus 2x bərabərdir 2-də kök 2 ifadəsi verilib və 0-2 pi intervalında neçə kökü olduğu soruşulur. Bilirik ki, x 2 pi ilə 0 aralığında yerləşir. Bəs 2x təbii ki 0 ilə 4 pi aralığında yerləşəcək. Çevrə üzərində göstərsək əgər, baxın, bir A nöqtəsi 2 pi dövr etdi. Bir də 2 pi dövr edəndə gəlib burada olacaq. Və kosinus 2-də kök altında 2-ni, yəni müsbət qiyməti neçə rübdə alır? Birinci rübdə və ikinci rübdə. Deməli, 2-də kök altında 2x xəttini çəksək, ilbizimizlə neçə nöqtədə kəsişmiş olacaq? Baxın, 1, 2, 3, 4. Deməli, bizim tənliyimizin neçə kökü vardı? Əlbəttə ki, 4 kökü.